Dəhliz ölkələri arasında transit daşımalara aid məlumatların öncədən mübadiləsini təmin edən elektron gömrük qeydiyyatı portalı yaradılacaq. Bunu Beynəlxalq Nəqliyyat Logistika Dəhlizi Zəngilandan İnkişaf İmpulslar mövzusunda Beynəlxalq Konferansda çıxışı zamanı Gömrük Komitəsinin sədri mavini Natiq Şirinov deyib və bildirib ki, bu ilin martında 6 ölkə arasında protokol imzalanıb. Protokola əsasən orta dəhliz boyu malların hərəkət edəcəyi ölkələrin sistemə daxil edilməsi, transit məsələlərinin maksimum sadələşdirilməsi hədəflənib. Həmin protokol əsasında çərçivə sazişi hazırlanıb, müvafiq prosedurlardan sonra imzalanması üçün aidiyyatı ölkələrə göndəriləcək.